Ötən gün akşam saatlarında Tovuzun aşağı Öysüzlü kəndi ərazisində fermaların birində yangın baş verib. Hadisə yerində yanmış cəsəd aşkarlanıb. Meydin aşağı Öysüzlü kənd sakini yanan fermanın sahibinin oğluna məxsus olması müəyyən olunub. Hadisəni törətmədə şübhəli bilinən fermanın çobanı saxlanılıb. Yangın və qətil Tovuzun aşağı Öysüzlü kəndində Ağdağ deyilən ərazidə Habil Məmmədova məxsus fermada baş verib. İlkin məlumata görə hadisəni törətməkdə çoban Eldar İbrahimov şübhəli bilinir. O, sərxoş vəziyyətdə ferma sahibinin oğlu 25 yaşlı Nicat Məmmədovu mübahisə etdiyindən sonra yataqda küt alətlə vurmaqla qətlə yetirib. Hadisə fermanın qalacaq deyilən yarım tikilisində qeydə alınıb. Belə ki, qətli törətməkdə şübhəli bilinən şəxs hadisəni törətdikdən sonra izi itirmək üçün gördüyünüz bu yarım tikiliyə od vuraraq yandırıb. Mərhumun yaxınları bildirir ki, fermanın sahibi Habil Məmmədov heyvandarlıq fəaliyyəti ilə məşğul olub. Eldar İbrahimov da bir müddətdir ki, onun fermasında çobanlıq edib. Buradan keçəndə yolun solunda gördüm ki, yığıncaq var. Gəldim, gördüm ki, burada bir o yataqda qalan oğlan yanıb. Cavan oğlan idi, pəhlivan kimi. Belə qoça uşaq idi. Çoban da onlara həmişə yazdıykəndən qoyun otarırdı, yaxın adamdı. Hadisə şahidləri deyir ki, şübhəli bilinən Eldar İbrahimov da səsə gələn kənd sakinləri ilə bircə yangın söndürən çağırmaq üçün əl-ayağa düşübmüş. Hadisə yerinin müayinəsi zamanı Nicat Məmmədovun yanmış meydi tikilinin içərisindən çıxarılıb və aşkar müayinə üçün aidiyyəti üzrə təhvil verilib. 35 yaşlı Eldar İbrahimov saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırmalar davam etdirilir. Səadət Ayazqızı, Anar Sərvaz, Əhməd Məmmədov, ATV Xəbər, Tovuz.